Əvvəlcə tədbir iştirakçıları Şəhidlər Xiyabanını ziyarət edərək vətən uğrunda həlak olanların əziz xatirəsini ehtiramla andılar. Sumqayıt Şəhər Uşaq və Yeniyetmələrin Yaradıcılıq Mərkəzində davam etdirilən tədbirə Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə start verildi. Şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Daha sonra Azərbaycanın üç rəngli bayrağı səhnəyə gətirildi. Tədbiri giriş sözü ilə açan Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin Sumqayıt Şəhər filialının sədri Tərlan Hacızadə məruzə ilə çıxış edərək bildirdi ki, nümayəndəsi olduğu qurum Azərbaycanda 2001-ci ildə təsis olunub. Vurğulandı ki, Sumqayıt Şəhər filialının hazırda 731 nəfər üzvü vardır ki, bunlardan 304 nəfəri Qarabağ müharibəsi əlilləridir. 140 nəfər şəhid valideyni və 145 nəfər şəhid ailəsi, 142 nəfər isə müharibə veteranlarıdır. Tərlan Hacızadə diqqətə çatdırdı ki, bu illər ərzində Sumqayıt şəhərində yaşayan Qarabağ müharibəsi əlili və şəhid ailələrinə 1994-cü ildən bəri təqribən 45-ə yaxın mənzil, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Şəhər İcra Hakimiyyəti tərəfindən tikilən binalar verilib. Ümumilikdə bu binaların sayı 11 ədəd təşkil edir ki, bunlardan 2 bina 1994-cü ildə, 1 bina isə 1999-cu ildə və 8 ədəd bina isə 2003-cü ildən bəri inşa olunan binalardır. Diqqətə çatdırıldı ki, bugün Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələrinə Sumqayıt şəhərində böyük diqqət və qayğı göstərilir. Onların rifah halının yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılır. Daha sonra çıxış edən Sumqayıt şəhər Ağsaqqallar Şurasının sədri Müzəffər Gülümov, şəhər icra hakimiyyəti başçısının mavini Teymur Səmədov və Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin sədri Mehdi Mehdiyev ölkəmizdə Qarabağ müharibəsi əlillərinə və şəhid ailələrinə göstərilən yüksək diqqətdən danışdılar. Bildirildi ki, bu siyasətin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. Bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən əsas istiqamətlərdən birini müharibə veteranlarının, əlillərin, şəhid ailələrinin sosial müdafiəsinin gücləndirilməsi, onların problemlərinin vaxtında həllinə nail olunması, hər cür qayğı ilə əhatə olunmasıdır. Gülü Əliqulyeva, Elbrus İsmayılov, Dünya TV.